Salam, hoş gördük değerli izleyiciler. Bugün dikkatinize çatdıracağımız məlumat çok maraqlı bir məlumatdır. Demek ki, redaksiyamıza buna kısmında gələn şəxs Qarabağ əhlidir, ikinci qrup Qarabağ əhlidir. Özü demek Xocavənd rayonunun Qaradağlar kənd sakinidir. Quliyev Rafiq Ələstanoğlu. Demek konağımızın da redaksiyada olmasının sebepleri var. Biz demek danıştığımız danışıklar apardığımız ərəfədə çalışacağız ki bütün Xocavənd rayonunda hazırda gedən vəziyyət barəsində bütün məlumatları diqqətinizə çatdıraq. Bildiyiniz kimi artıq bir neçə müddətdir ki redaksiyamızda Qaradağ demək Xocavənd rayon Qaradağlılar kənd sakinləri tərəfindən onunla müraciətlər dərc olunub. Demək vətəndaşlar, bir qrup vətəndaşlar rayon rəhbərliyinlə böyük narazılıqlarını bildirib. Bugün qonağımız kənd camaatının çəkdiyi əziyyətləri rayon rəhbərliyinin vətəndaşlara qarşı da laqeyd yanaşması barədə və eyni zamanda özünün fikirləri var ki, yəni döyüş, Qarabağ döyüşləri gedən zaman həmin döyüşlərin içində olub, oradakı hadisələrlə canlı şahid olub, özü orada yaralanıb. Onu da qeyd edim ki, demək qonağımızın atası da şəhiddir, qardaşı da şəhiddir, yəni böyük bir əziyyət çəkən, mənəvi əziyyət çəkən şəxslərdən biridir və biz bütün bu baş verənlər barəsində qonağımız Rafiq bəydən ətraflı söhbət aparaq, oradakı hadisələrdən bizə qısa da olsa məlumat versin. Xoş gördük Rafiq bəy. Siz müraciət etdiniz ki, mən sizin redaksiyanızda olmaq istəyirəm. Mən hazırda demək Xocavənd rayonunun Qaradağlılar kənd sakinləri adından fikirlərimi çatdırmaq istəyirəm. Rayon rəhbərliyinin bugünkü gündə vətəndaşlara qarşı olan münasibətlərlə danışmaq istəyirəm və eyni zamanda da xüsusi olaraq vurğulamışdınız ki, demək icra başçısı İbad Hüseynovun qardaşı İbad Hüseynovun haqqında deyilənlər barəsində qısa fikirlər bildirəcəksiniz. İndi çox xahiş edirəm. Elə gəlin ilk öncə birinci hazırda yəni kənd camaatının vəziyyəti barəsində nə doğruda vəziyyət, durum nədir, niyə o problemlər yaşanır, bu barədə biraz danışardınız. Üzr istəyirəm, çox sağ olun. Təşəkkür edirəm ki, mənə qəbul elədiniz. Çox gözəl qəbul elədiniz. Elə mən görürüm əsrim. Və sizə də bir de Azərbaycanın türkanı var. Sağ olun. Sağ olun, əsrim. Sağ olun. Azərbaycanın türkanı bir olmalıdır ki, bir-birinin dayanında olmalıdır, dərdini fikirləşməlidir, bir-birinə kömək olmalıdır. Beləliklə, insanlar da birlik yaranır. Qaldı ki, orası bu Eyvazın haqqında deyəndə, demirəm, qeybət eləmiş şey, nədər, olduğunu deyirəm. Qardaş, orada ermənə bizim torpaqlarımızı zəhv elədi, yaşayış yerlərimizi zəhv elədilər. Nəsə gəldi, o boyda Qaradağ camaatı qədim açısını döyüşdü. Həmin şəhidlər ki, 79 şəhid, hər biri aşağısı bir iki ermə öldü, şəhid oldu. Tağıyev Kerimə koltuğun altına qıran şəhid tutuladı ortaya. 4 ermənin öldü, neçəsini yaraladı, şəhid oldu. Kimlərin içində de orta sulat gözündə düşürdü, gülləliyində ermənilər. Hamısı dedi, öz neçələri dedi ki, Nəbi idi, nətədim, Arif dayıydı, sonra nə bunu. Ümumiyyətlə, Ərəstin idi. Kimlər də neçə nəfərlər orada şəhidlərimiz, Nahir idi, Sərvər idi, nə bunu. Bütün şəhidlə demək olar ki, oradakı satılamaq qutarmaq olmaq. Qərimacan dedi, öz torpağında ölmək istəyirəm, ermənizdə var, sürəcə düşünür. Həmən şəhidlərin torpağını, evlərini erməni yandırdı, zəhv gələdi.
Şimdi burada da gelip üzülürsem, üzüldüm. Bir lezzeti diyelim ki, bilemeliyim. Aynen öyle. Bizim dahilinde olan böyle icra başçıları, bak bizim o 79 şehrin torpağını gözümüzü dikmiş o torpağa, 305 hektar torpağ, zert edeyim, harinde vereyim, ne bileyim, tut bağları salırım, ne bileyim, araç çekip satırım, ne var, ne oyuna çıkıyor. Bu millete bak, bu şehit aileleri bakır ister istemez, mesela bu prezidentle halk arasında bu eyvaz günleri çimençilik yaradır. Böyle çimençilik yaradır ki, gelir diyorsun, deyirse ki, prezident emir verir ki, Qarabağ ailelerine, şehit ailelerine bakın, bunlara hürmet edin. Bəli, bu sözü tapşırıbdır. Özü de geldi ki, o şehrin açılışında 2005-ci ilde geldi, Mehriban xanımla, üzülsem, İlham Əliyev geldi ki, bu Qaradağ kəndi qəhrəmanları şehit olanda 5 nəfərin adım verin, bunlara qəhrəman verin. Şu bu ibadet şeyin ondan. Bu bir, ikinci bir tərəfdə. Cəmaat acınalı vəziyyətdə yaşayır. O şehitlerin nəvələri var, şehitlerin valideynləri var. Cəmaatı adi, üzülsün, hərəsinə orada 60 sotur torpaq verir. Adi suyu da qıymır ki, cəmaat sulasın oranı. Bir yoncadan, soğandan, zaddan əkli. Cəmaatı çox sıxır, deyir ki, gedin kime şikayet edilsin. Hə, bir dəfə mən vəkil tutdum ki, 366 nəfər mənim milli qəhrəmanıma imza çəkdi. O təqdimatı verməli. Nə vardı, neyə nədir o? Vəkil də azdır. O günlər bizim uşaqlar çəkilişi yolladılar, müsahibə verirlər, məsələn, kanallarda ki, dövləti müraciət edir, prezidenti müraciət edir, xalqı müraciət edir ki, dərdini danışsın. Milləti Beyliqan, Xocavətlərin o ərazisindən polislərin əlinə sürgün elə də gedib tikanlıqda, çoğunluqda. O qadrlar artıq gedir, ekranda gedir. Çoğunluqlarda gedib müsahibə verir. Ha, erməni oradan qovur, sən də buradan qovursan. Erməni oradan torpağı zəhd edir, ilim fayda torpağı zəhd edir. Sən də burada Qaradağın nədən, nəyin ki Qaradağın? Zaten 1000 hektardan artıq torpağı var Xocavət rayonu. Burada da siz zəhd edirsiniz. Bu nəsidir bu cəmaatda? Niyə belə millətlə, prezidentin arasında çimənçilik yaratırsınız? Qaldı görürsün, valla nə deyim? Ha bak gedirəm rayona, deyirəm ay cəmaat. Rafqəni özür istəyirəm, o torpaq sizdə deyir, Nərgis Təpə deyilən bir ərazidir də. Atababa yurdumuzdur, orada qəbirlərimiz də var, qədimi qəbirlərimiz də var. Yəni hazırda 300 neçə hektar? 305 hektar torpaqdır. Orada. Hə. Onun, deyirsiniz, böyük əksəriyyəti icra başçısına məxsusdur. Elə, böyük də nə hamısı olur, heç. Valla qomurlar, heç qomurlar ki o tərəfə gedir. Yəni sizə verir? Zəhv gedir, yox, bizim ixtiyarımız çatmır. Bəlkə o vaxt, nə vaxt Qarabağ alınarsa, bəlkə o vaxt ixtiyarımız çatmır. Bir də o, sizdə orada abidə qurulub. O abidənin qurulmasında rayon rəhbərliyinin hər hansı bir rolu varmı? Heç birinin əksinə rolu yox. Qoymurdu ki, o abidə tikilsin. Abidəni tikilsin? Qoymurdu tikilməni. Onu qoymurdu. Düzdür, sizdə cəmaat birinci açılışında düzdür. Cəmaat qoymadı. Yaxın qoymadı. Yəni onun inşasında cəmaatın vəsait hesabına olur. Biri mənim özüm, biri 50 manat. Mən vermişəm 100 manat, biri verir, 500 manat, biri verir, 200 manat, biri verir. Kök cəmaat. Biri nəzərin 100 kişə siment alır. Cəmaat əl-ələ verib o abidəni tikmiş. Bizim həmişə xalqımız birdir. Bizim də birimiz var, prosu bir ələdə. Orada şəhid olanlar adına abidə qurulub. O abidə də rahibin rəhbərliyini necə qurulub? Yox, heç bir onun adiyyatı yox. Onun ələdə ələdə... Bir qədər onun açılışına, ilk açılışına dedilər ki, rahibin rəhbərliyini hətta ora açılışına gəlməyə də icazə verməyib. Yox, istək yox, istək qoymadı. Birinci icazə verməyib daxı tikilməyib. Onun əlində ələcə olsa, bu dəqiq oranı çöktürər. Belə tatlı çöktürər. Niyə onun bu qədər, yəni rayon rəhbərinin bu qədər kənd cəmaatına qarşı aqressiyası var, yəni siz dediyinizə görə deyirəm. Sizdə bu boyda torpaqlar əlində, bu boyda yardımlar, məsəl üçün Qaradağlıya gəlin. Mən şəxsən o rayonda incənə qədər, məsəl üçün o şəhid ailələrə, əsr tutuşa ailələrə, məsələn necə ki Xocalılara, Xocalı sakini, məsələn o da Azərbaycanda bir şəhidlərimizdir. Dövlətdən pul alınır, hər bir ailəyə, hər şəhərə 100 manat, 200 manat pul alınır, də hər ildir neymalçısı.
Ama Karadağlı'ya da ben eminim ki bizim prezident bu 100 var pul ayrılıp Azerbaycan. Bu bizim o Karadağlı kendine. 79 özel kahraman şehir, özel kahraman kendine düşün. O şehirden. Onlara pul ayrılıp. Onlar da bize satmıyor. Hele ben esir düşmüşüm. Ben indiyene kadar, indiyene kadar. O Karabağ ailelerine, ailelerine yardım, şehit ailelerine, atam kardeşim de şehitti. Ve farkı yoktu, orada da ben. Bütün şehitler hamısı benim atam kardeşimdir. Ben fark koymuyorum. Ha, ya, bu meyve de götürüm. Onları da hele bir görmemişim ki. Değil ki bu devlet size bu pul ayrıldı. Bu bayramı göremeyin, bu kurbanın bayramını göremeyin. Ya bu il dönümüne göre bu pulları ayrılır. Bu size verilsin. Onlar da çatılır. Elbette güzel. Mesela diye daha değiller kimden korksan diye pulludur. Daha o boyda torpağı zaten. İlde neçe bile pul götürür de oradan. Yani siz diyorsunuz ki neçinci yılda mümkünce icra partisi? Yani 92 yılda, 28 yılda. 28 yılda icra partisi. 28 yılda. 28 yılda, öyle bir ildi. Ve Raf Bey, bir samimi bir sual verim ki, yani siz dediniz ki yani mala mülke, ama bu sizin kentlendi, ya, ben bildiğim kadar yani sizin kentlendi yoksa Karadağ'da? Yok, Kuvanlı kentlendi. Kuvanlı kentlendi. Bəs bu eyni əzabı, istirabı çəkən bir insan da, yani o dövüşlerde biz bildiğimiz kadar Eyvaz Hüseynov'da, Eyvaz Hüseynov'da burada o dövüşlerde olub, o ağrı acının içinde olub. Bugün sizin kimi ağrı acı çeken her biriniz, her bir aile yaralıdır, şehit verip veteranları var. Buna karşı böyle bir agresiya nümayiş ettirmek, yani əks olarak böyle fikirler bildirmek, soğukkanlılık etmek neyle alakadar? Anne onunla alakadardı ki. Bir de siz dediniz mal mülk yani bu ben düşünürüm. Selam olsun. Karadağlı kendi üzül istedim. 118 nefer idi kentte. 3 gün dövüştü, 4. gün esir düştü. Patron da kaldı, verdi. Sersin. Kömek gelmedi, esir düştü. Neden olur ki? O boyda kahraman satır, şehitlerin arasında bir tane milli kahraman veya da bir Azerbaycan bayrağı ordeni olan olmadı. Bunlar Emrallah, Kurabakçı, Buğanlı kendi 3 saat içinde verdiler Ermeniye. Bir nefer burnunda da kanamadı, bir nefer Ermeniye güllatılmadı. İbat Sinov geldi, kahraman oldu. Böyle adamı o təhsil eder ki, neler oldu bu kardeşlerden biri yaralanmadı. Benim atam da şehitti, kardeşim de şehitti. Ermeni turlanıp arkadan bıçağımı vurdum, Salatın Ertesi'ne kadar bir tek yerim. Boynu kökünden bıçağı vurdum, avtomatik granatı aldım. 27-28 nefer Karadağlı camatı hamısı biri. Xilas edildim adamlardan sağ kalanım. Neden oldu? Ben bir Azerbaycan bayrağı ordeni alabilmedi. Neden oldu? Bu geldi, bu boyda torbağına verdi. 3 tane kendi, 3 saat içinde Ermeniye verdi, geldi, kahraman oldu. Neden oldu? Tahir Kerman, koltuğunun altına granata çekti, tutmadı o diye. Montubol kalemin destesine, sulu koysununa düştü, çürdü gülerini. Koltuğun altına granata çekti, tutmadı ortaya. 4 Ermeni öldürdü, geçedin yaraladı. Vidadini de klas etti, Vidadi granat attı. O da özünü attı, meyitlerin arasında salamat geldi çıktı. O kahraman alabilmedi. Geldi bu kahraman oldu. Sebep ne? Sebep yani siz diyorsunuz ki rayon rehberi üç kardeşine... Burada neyse oyun var. Bir, ne bileyim, bir oyun var burada, bir kurgu var. Ne oyunsa mesela, ne tabi o, kahramanda şehit olana ne olur? Allah bütün şehit mukaddesdir ha, dünyada. Ha, niye mi bunların bir... Daha kahramanı bunlar, bu ne sebepti ben bilmiyorum babacığım. Şey. Dövüşenlere, şehit olana kahramanı verip dövüşmeyen, dövüşmeyenlere filmler çekilir, kinolar çekilir. Ha kardeş, bu defa memnunum, milli kahraman verirse ben götürmem. Çünkü bu boyda Xocalı'nın namusunu geyretmek gerekir. Bu boyda torpaklarını çıkar olur. Evet. Ben hansı milli kahramandan danışabilirim? Hansı filmle çekebilirim? Benim için oldu da, hele milli kahramanla sen üzülsem o hanımlar da bağışlasın. O göbek eksi onu klip çekenlerden o kino çekilir. Ne fark oldu mu? O kişi ki, o vakit ki düşmanı əzəl, torpağını xilas elə, namuslarının kisasına da onda kahraman sayılır. Benim şahsım anımda olsun Allah'a bu dəqiqə milli kahramanı versin götürmeli. Neye göre? Çünkü ne, hansı səbəb?
Aydındır, aydındır. Mən baxıram ki, sizin sinəniz doludur. Yəni, döyüş zamanı böyük şücayət olan işlər görmüşsünüz. Dediyiniz kimi bıçağla erməniyə, əl avtomatlı erməniyə hücum edib, onu öldürmək. Bunun özü böyük bir qəhrəmanlıqdır. Hətta deyirsiniz ki, orada neçə sadə insanları xilas etmişsiniz. Və indi mənim sualım dediyim, amma kənarlaşdıq, o mövzudan kənarlaşdıq. Yəni, indi sizin dediyiniz budur ki, o insan cəmaata deyil, qardaşının belə, yəni, suyunu şişirdir, belə filmlərinə vaxt ayırır. Belə demək istəyirsiniz? Vaz-vaxt, istəyirsiniz, əvvəl suyunu deyil, mən şəxsən ibad işəyən onu yalanan deyilir ki, elmələ düşən arabışam, onu yediyər. Elə adam belə baxmış məsələ olur. Montmorkajan tək başına nə gəzir o? Alınmışdır baxdır. Son zamanda sosial mediyada yaman gelir ki, yayılıb ki, yəni Montmorkajan artıq başı üzərində olaraq dəfn olunub. Bəli, bəli, o şəkildə var. Onun şəkilləri də var, bizdə də gelir hazırda ekranda. Bəs necə olur ki, və iddialar olunur ki, bunu İbad Hüseynov onun başını kəsib? Mən o baş kəsməyib. İbad Hüseynov öldürən oğlanları əskərlər. Bu da bir Azərbaycanlı. Kim öldürür? Rizvan Qazidir, 2-ci qrup Qarabağ əlidir, özü tanrısı olubdur. Bir dəfə zəng eləyərəm, o öz açılama versin. İbad Hüseynov özündən neçə dəfə çağırışa çağırışa, gəl qardaş, sübut elə ki, mən motorla, motorla, başını kəsmişəm. Bu, allanmanla, cəmatı nədən allanmanla... O siz dediniz, Rızvan kim olub, tankist olub? Qarabağ əllidir, tankist olub, Ağdamda 708-də döyüşübdür, 2-ci qrup Qarabağ əllidir, onlar 3-4 nəfər olublar. Onun özündə asılama qəşi sübut edilir ki... Montmorkajanın ölümündə həmin o Rızvan dediyiniz şəxs olub və əlir? Bəli, bəli. Çünki onları öldürən zaman buradan masiliyə düşüb, xətaya baxış olub var. Azərbaycan bayrağı ordunun qəhrəmanımızı, özü komandiri olubdur, onun dəstəsi, onun əsgərləri, qaziləri, onları o qrupdan vasitədən çağırdı, Montmorkajanı öldürəndən sonra. Onlar öldürüblər, neçədən polkovnik, ofiserlərini öldürüb. Amma indi bu dəqiqə... Rızvan dediyiniz o döyüşçü həmin hadisələr zamanı orada olub. Bəlkə ondan əlaqə saxlayan biri o da... Bu dəqiqə bizə açıqlama versin. Bu barədə bizə açıqlama versin ki, görə həqiqətən... Bizə açıqlama verdi. Biz çalışıq ki, dəyərli izləyicilər, demək, Rafiq bəy iddia edir ki, demək, Molkalyanın ölümündə şəxsən iştirak edən Rizvan adlı döyüşçüdür, 2-ci qrup Qarabağ əllidir və onun ölümünün tam təfərrüatlarını açıb edə deyə bilər. Salam ələkim. Bir də əzəmət olması. Salam Rizvan bəy. Alo. Alo, salam Rizvan bəy. Rizvan mənə mi? Alo. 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 Neysə, zəngi alınmadı bir də növbətə dəfə. İstəsəmiz hələqə saxlasaq daha yaxşı olur. Həm ola bilər, telefonda problem var onda şəbəkədə. Səbəb. Alo. Alo, salam əleyküm Rızvan bəy. Salam əleyküm. Rızvan bəy, sizi narahat edən jurnalisti Doğru Xəbər Az İnformasiya Agentliyindən narahat edirik sizi. Rızvan bəy, biz hazırda demək 2-ci qrup Qarabağ əlili, yəqin ki, tanımamış olmasınız, Rafiq bəylə, Quliyev Rafiq bəylə hazırda çəkiliş deyirik. Bizim redaksiyadadır daha doğrusu. Burada müəyyən məsələlər var idi ki, onlardan müzakirə aparırdıq. Son olaraq, demək, döyüş səhnələrinin məqamına gəldik, çıxdıq. Orada Rafiq bəy iddia edir ki, demək, erməni döyüşçüsü olan Molkalyanın öldürülən vaxtı siz həmin yerdə olmuşsunuz, həmin döyüş yerində olmuşsunuz. Biz istəyərdik ki, ona dair, onun ölümünə dair qısa bizim sualımıza cavab verəsiniz. Mümkündür mü? Mümkündür mü bu? Buyurun.
Siz həmin vaxtı Morkalyanın ölümü necə deyə bilərsiniz, necə qeyd edə bilərsiniz ki, onun ölümü necə oldu, kim tərəfindən oldu, onun iddia olunur ki, İbad Hüseynov başını kəsib. Bu həqiqətləri əks etdirir, yoxsa yox? Mən sizin sualınıza cavab olaraq, əvvəla sizlərə təşəkkür edirəm. Belə keçmiş bir lazım olan işləri edinir və təmbərbəli yolunda söhbətlərəm edeyim sizə. Aşkara çatmağınız üzrə sizə təşəkkürümü bildirirəm. Hə, çox sağ olun. Bu barədə sizə deyim ki, həmin dövrdə mən həmin BMD-nin komandiri idim. Və mənim mexanikim və atıcım bir əsgər bizim batalyonla hamısının adlarını bir-bir deyəcəm. Bir də rabitəçi köməkçi. Deməli, atıcı Tərmur Əsədov. Rızvan bəy, Rızvan bəy, çox özür istəyirəm, yəni sözünüzü kəsdim. Biz sırf o döyüş vaxtında olunan, baş verilənlərlə bağlı biz xüsusi olaraq bir veriliş hazırlayacağıq. O zaman bu haqda sizdə geniş bir məlumat alacağıq inşallah ki. Amma bugün istəyərdik ki, bizim bir vaxt məhdudiyyətimiz vardı ya çəkilişdə. İstəyərdik buna bir qısa bir cavab ki, yəni həqiqətən mi İbad Hüseynov Molkalyanın başını kəsib, onu o qətlə yetirib? Həqiqətən bu belədir, yoxsa tamam əksinə? Deməli, gedən döyüşlərdə hamımız yaralandığımız üçün bu işin üstünə düşürmədi və bizim xəbərimiz olmadı. Hamımız yaralı olduq, bizim xəbərimiz olmadı. Həqiqətən ki, İyulayın 12-ci mənzili istiqamətində ermənilərin hücumunda onların komandanı Monte Melkonyan, Polkovnik Martirosyan, Samuel Martirosyan və digər Polkovnik zabitlərlə bir yerdə UAZ maşınında bizlər kəndin içində bir böyük çıxdı. Və həmin kəndin içində... Hansı kənddə? Hansı kəndin içində? Ağdamın mərzili kəndində. Ağdamın mərzili kəndində, aha. Bəli, bizlər bir böyük çıxdı və onun iki dənə can güdənimlə bir yerdə, dörd zabitlə bir yerdə onları BMD ilə və güllə ilə vurduq. Həmin günü bizim bir şəhidimiz oldu və bir əsrimiz oldu. Bax belə. Yəni, aydındır. Yəni, siz konkret olaraq deyirsiniz ki, Molkalyanı qətiyyən İbad Hüseynov qətlə yetirməyib. O, sizin döyüşünüz zamanı, yəni Ağdam kəndində o tam təsadüfü olaraq o qətlə yetirilib, hə? Bəli, bəli, tam təsadüfü olaraq ermənilərdə bir mühasirədə olarkən tam təsadüfü olaraq erməni uvazı bizlə üzvü çıxdı və biz onu məhv elədik. Ha. O, bilmədiniz orada, o silahla öldü, yoxsa onun iddia olunur ki, onun başı daşa dəyib, o demək, ondan qətlə yetirilib, yəni bilmirsiniz o barədə? Başı daşa dəymir, əzizim. Deməli, BMD-də, mənim olan komandirim olduğum BMD-də atəş açılıb və divar dağlarından sonra həmin daşın qırıntısı, yəni böyük bir hissəsi qəlbə şəklində başının yarısını aparmışdır. Bunun da şahidi olaraq döyüşdən axıntı çıxdığım üçün onun başı qanın içində yerdə, yəni tək başı yox, cəsədi yerdə və digər zabitlərlə bir yerdə yerdə idi. Bizim də bilmədiyimizə görə ki, bu kimdir, mən təkcə onun pistoletini, yəni tabancasını götürdüm və başqa bilmədi heç kimdir. Bu moment, bu anda onlara kömək gəldi və biz də 3-5 nəfər olaraq, əsasən 50-100 nəfər qarşısında nə döyüşü ola bilərik ki? Yavaş-yavaş erməni meyitlərindən birini götürdük və qalanı qaldı orada. Yəni götürə bilmədik, atəş çox qüvvəli idi, yəni 50 nəfər atışma gedirdi. Orada yəni, geriyə çəkildiniz da, orada siz də geriyə çəkildik. Bəli, həmin döyüşdə üçümüz də yaralanmışdıq. Birimiz şəhid oldu, biri əsir düşdü, üç nəfər üçümüz də yaralanmışıq. Yəni alqanın içində yaralı-yaralı güclə çıxmışıq. Rızvan bəy, sizə bir indi bir yerdə deyim, əsir düşən oğlan indi sağdır, hal-hazırda indi sağdır. Ermənilərlə necə bunu əsir aparıblar, Monte Melkonyanın yanında tanka necə bağlayıblar.
Monte Melconia'nın cesedi ne de belindedi tankın içinde ve ayın 14'ü 15'i Nice Monte Melconia'nın bastırma, Martonica bastırma yerde bu insan orada olur. Yani henüz esir orada olur. Aha. Ben size sırf giden indirebildiğim ben, Melconia, yok, Rızvan Bey, Rızvan Bey. Onunla bir yerde bir de esirlikte dağışır. Yani bu indi yeri. Ben Rızvan Bey, teşekkür ederim. Bu malumat için teşekkür ederim size ki siz bu malumatı verdiniz. Ama ben deyip dedim ki, mütlak ve mütlak, ben sizden xayiş ederim ki, bizim davetimizi kabul edersiniz ki, biz bütün o döyüşçüləri və həmin o şəxsləri bir arada sizdən bir müsahibə götürmək istəyəcəyik. Yəni bunu qəbul edirsinizmi? Mən sizə də gənə deyirəm, gənə sizə təşəkkür edirəm. Sizin təşkilatınıza təşəkkür edirəm ki, belə gözəl işlər görürsünüz. Yəni keçmiş üstündən 30 ildə keçmiş olsa, bu işlərin üstünü açmaq üçün və haqqı ədalətini öz yerində tutmaq üçün siz əlinizdən ətirəyəmirsiniz. Yok, aslında biz size teşekkür ederiz. Çünkü başkan adına sizlere teşekkürümü bildiririm. Sağ olun, teşekkür ederim. Aslında biz size teşekkür ederiz ki sizin gibi değerli insanlar bizi vakt ayırıp bizim suallarımıza cevap verirsiniz. İnşallah ki biz sizinle yakın müddette görüşeceğiz. Çok sağ olun. İnşallah. Bir diyen yok, Allah diyen olsun. Ha. Teşekkür ederim. Çok sağ olun, minnettarım. Var olun. Minnettarım. Var olun. Sağ olun. Beləliklə, dəyərli izləyicilər, biz Rızvan Bey ilə tanışdıq. Demək, özünüz bildiniz ki, artıq o döyüşlərdə iştirak edib, qəhrəmancasını özü də ikinci qrup Qarabağ əllidir. Və biz qısa müddət ərzində bütün bu döyüşçülərin hər birini bir cəm edib, bu məsələyə tam təfərrüatlı aydınlıq gətirəcəyik və onlardan da sizin də məlumatınız olacaq. Belə, Rafiq Bey, aydın oldu ki, həqiqətən də bugün belə görünür ki, kimin imkanı varsa müəyyən məlumatları şişirdir, o cəmiyyətə başqa cür çatdırılır. Amma əsl dönüşənlər isə bugün sadədir, sizin kimi sadə kənarda qalırlar. Təbii ki, siz kənarda qalmırsınız, dövlətimizin, biz bilirik, onu hər kəs bilir ki, dövlətimiz Qarabağ veteranlarına, əlillərinə xüsusi diqqət ayırır, onlara lazımı, onlara köməkliklər göstərir, onlar üçün mənzil, digər avtomobil. Amma bəzən biz redaksiya olaraq açıq bəyan edirik ki, bəzən elə məmurlar olur ki, Qarabağ veteranlarını, əlillərini orada süni əngəllər yaradırlar və onları da incidirlər. Bugün də həmin Qarabağ əlillərindən ən şücayət göstərmiş, böyük itkilər vermiş şəxs Rafiq bəydir ki, redaksiyamızdadır, rayon icra başçısından narazıçılığını bildirir. Bu da bariz nümunəsidir. Yəni, məmurlar dedikdə bariz nümunəsidir ki, Rafiq bəy qeyd edir ki, rayon icra başçısı mənə və kənd cəmatına böyük haqsızlıqlar göstərir. Hansı ki, bizim redaksiyaya müraciət edən, demək ki, Xocavənd rayonunun, Qaradağlılar kənd sakinlərinin, çıxış verənlərin böyük əksəriyyətinin ailəsində atası, anası, qardaşı, əsir düşən var, orada şəhid olanlar var, çoxu, yəni ağrı-acı görmüş bir insanlardır ki, onlara rayon rəhbəri bu cürünə ədalətsizlik nümayiş etdirir və iddialara görə, vətəndaşların iddiasına görə oradakı torpaqları düzgün bölmür, orada işsiz qalan insanlarla maraqlanmır, onların işlə təmin olunmasına şərait yaratmır və eləcə də, yəni, mən bu fikirləri təbii ki, vətəndaşların iddialarını səsləndirirəm, amma canlı olaraq, yəni, Rafiq bəy özü bildirir. Rafiq bəy, əlavə nə deyə bilərsiniz? Yəni, əlavə bu... odur ki, mənim dövlət səviyyəsində mənim şəxsən mən dövlətindən narazı deyiləm bu barədə ki, pensiyamı alınan vaxtında prezidentə vəzifəmi alınan başımı verib, evimi verib, dövlət verib. Bəli, təbii ki, dövlət. Haqqımdır ki, verib. Bəli. İkinci də ki, naşkür deyərdim mən həyatda. Mən də bir dənə həyatda gözlədim fotoğraflar. Təbii, hamının vətənizdə. Valla. İkincisi ki,
ne kadar ki Eyvaz kimleri, Eyvaz kimi fikrini kahramanlar için ne kadar ki üzledi, həmin prezidentimizde, xalqımızda baş ağrısıdır. Dadır, xalqla prezidenti üzə qoyur. Bəli. Buradan prezident əmir verir. Məndə de maşında var. Heydər Əliyevin de sənədi var ki, Qarabağ əlinlə, şəhid əlinlə, veteranlara böyük hörmət olsun. İlham Əliyevin de var. Faydası var, varını da. Ben sağ olsun. Qaylar da ki, sağ olsun. Qəşək hörmət edirlər bizi. Bu olmadı, indi sənədən kənatdır, insandır. İndi əsr şüks adama, Raşin eləm, göz yumurlar. Hamısı da kim? Əsasdır. Aydındır. Yəzədə bir ucuq olsunlar. Ne kadar ki, bu Eyvaz Hüseynov, bu hakimiyyətdədir, bu izabatsızdır bizə. Bu izabatsız yok, bir bandit kim sayılır. Milleti talih soymaq. Nətər olur? Mən bir kilo gedim, pendir oğlayım. İki başka sigaret oğlayacağım, ama iş çizim. Bu boyda milleti talan edir, ama bunlara iş düşünür. Neçə dəfələrlə yazılıb, 4 aydır bu məktublar yazılıb, maraqlanan yoxdur. Ancaq deyə baxılır, yoldaş prezident, yoldaş İlham Əliyev, sizə xahiş edirəm ki, bu işə baxasınız. Mənim dediyim budur, mən xalqıma birliyə arzulayıram, Əsəd bəyəm birinci ağrım odur ki, Qarabağ xilas edəyər. İkincisi ki, budur ki, belə fikrin kəhrəmanlar ki, var, fikrin üçün olan çəkiləyir. Nədər deyir ki, məsəl üçün deyir, mən, ay, şu film çekip böyle dövüşmüşüm. Ben neden dövüşmüşüm? Kendimi bir saat içinde verirsen Ermeniye. Bir tane gül atmamsa. Hansı bu kümür olacaksa. Bu yeter demin. Hepsi yalan. Ya bir sözle rayon rehberliğine narazısın. Elbette naraziyim. Allah naraziyim. Aydın. Gelsin o kadar zaman kadrlar var. Gelsin de koysun işlesin de. Narazı olmağınızın da aslında bayağı qeyd etdiniz ki, yani sebepler vurguladınız ki, torpaqların böyük əksəriyyətini özləri istifadə edir, yaxınlaşır falan və sizə də bundan yararlanmağa imkan verilmir və eyni zamanda da başqa problem var. Mənim rəhmətli atamın orada 5 yaşdan üzüm bağı var idi, Sovetin vaxtında. Mən o torpaqları görə bilmirəm. Mən üzüm içirəm, rəhmətli əkib becərildi Sovetin vaxtında da o vaxtda. İndi oradakı torpaqların birisi əkib becərildi. Aydındır. Yani narazılığınız sizin yani rayon rəhbərinə nasıl görünür? Beləliklə dəyərli izləyicilər, verilişimizin sonuna gəldik çatdıq. Amma son olaraq bir məsələni də diqqətinizə çatdırım ki, demək bu məsələ ilə bağlı redaksiyamıza öncəki gedən yazılarda da qısa da olsa bildirmişdik. Xocavənd rayonunun Qaradağlılar kənd sakinləri tərəfindən ki, bildirilirdi ki, müraciətlərindən sonra artıq onlara təzyiqlər göstərilir. Hətta bizimlə orada tip sahəsində çalışan bir şəxs ki, əlaqə saxladı bizlə, bildirdi ki, demək orada yəni növbəli həkim kimi orada fəaliyyət göstərir, yəni təcili yardım maşınları ilə xidmət göstərir növbə həkimi kimi. Ona qarşı baş həkim tərəfindən orada iddia edir ki, ona bir xüsusi plan hazırlanıb, onu ləkələmək istəyirlər, onun barəsində orada şəxs var ki, iynə vurdurub, başqa yalan iddialar irəli sürür. Təbii ki, bu məsələlərlə də bağlı vətəndaş bildirir ki, artıq prokurorluqda iş gedir, amma aparılan işdən narazılığını bildirir. Bizim məlumatlarımızdan sonra bizə məlumat verdilər ki, bizim redaksiyada məlumatlar işıqlanından sonra prokurorluq artıq orada demək işlərə başlayıb, orada şikayətçilərin ərzələri alınır, onlar dinlənilir. Amma gedişatdan yenə də narazılıq bildirirlər ki, demək onların, vətəndaşların bildirdiyinə görə aparılan yəni yoxlamalar orada bir tərəfli olaraq, yəni vətəndaşlara məsələlərin obyektiv yanaşılmır, onların iddiaları təmin olunmur, belə bir məsələlər bildirirlər. Bu demək bu məsələ ilə bağlı növbəti buraxılışımızda
tam ətrafla, orada baş verənlərlə bağlı, prokurorun apardığı işinə bağlı növbəti buraxılışımızda tam təfərrüatlı məlumatları diqqətinizə çatdıracağıq. Təşəkkür edirik. Videolarımızı bəyənib paylaşmağı unutmayın. Sağ olun. Gələn görüşlərə dək.